Gürcüstanda parlament seçkilərinin saxtalaşdırıldığını iddia edən müxalifət üzvləri 25 noyabr tarixində keçirilən parlamentin 11-ci çağırışının ilk plenar iclasına qatılmayıb. Onlar Mərkəzi Seçki Komissiyasına rəsmi müraciət edərək mandatlarından imtina etdiklərini bəyan ediblər. Ən çox səs toplayan müxalifət birliyi Dəyişiklik naminə koalisiyası üzvləri 27 noyabr tarixində parlament binasına gedərək mandatlarından imtina ilə bağlı rəsmi sənədləri imzalayıblar. Koalisiyanın liderlərindən biri Nika Melia bildirib ki, İvanişvilinin Sovet dövründən qalan rejimini dağıtmağa yönəlmiş bütün hərəkətlər haqlıdır. Beynəlxalq ictimaiyyət İvanişvili hökumətini və onun keçirdiyi seçkilərin nəticələrini tanımır. Onun heç bir siyasi qərarını tanımırlar. İvanişvili qərb icması ilə siyasi əlaqələrini tamamilə kəsib. Aktiv. 2023-cü ildə xarici agentlər haqqında qanun layihəsinə qarşı keçirilən aksiyalarda Mart etirazlarının simvolu kimi tanınan və Avropa İttifaqı bayraqlı qadın adlandırılan Nana Malaşxiya da mandatından imtina edənlər arasında olub. Mən 4 nömrəli koalisiyanın 1 nömrəli namizədiyəm və bugün biz parlamentə gəlmişik ki, öz mandatlarımızı geri verək və parlamentə girməkdən imtina edək. Özünə istinadən parlamentlə rəsmi hüquqi əlaqə qurmaq fikrində deyilik. Digər müxalifət partiyaları da Mərkəzi Seçki Komissiyasına rəsmi müraciət etdiklərini və mandatlarından imtina etmək üçün komissiyanın təsdiqini gözlədiklərini bildiriblər. Zeynəb İskəndərova, Amerikanın səsi üçün.